Dağarxı kəndində doğmuşam. Orada məktəbə gedirdim birinci sinifə. Mamam qardaşıma uşağa yatdı deyə mən məktəbdən çıxdım. Onlara baxdım, mən balaca vaxtımla. Bacım getdi amma. Sonra o biri bacım doğdu, ona da mən baxdım. Onca məktəbdən çıxdım mən. Həm də müəllim məni vurmuşdu başıma, qorxurdum mən məktəbdən. Ona görə də yetadım, yekələnə kimi uşağa baxmışam. Qardaşlarımı mən saxlamışam da ana. İndi sonra buraya, köçümüz buraya gəldi. 7 il burada yaşamışıq. Sonra mən manola getdim. Manola doktora dişimi getmişdim doktora. Bu şükür də məni görüb. 40 ildandır. Şükür məni görüb. Bir də buraya çıxdıq maşınla nəyləndi şitir xavar almağa da. Məni gördü. Sonra axşam gəldi. Bunun bacıları, maması gəldi ki, qızı görmüşük, oğlum alacaq. Ölsəm də, ölməsəm. Mənim də dedi ki, yox, mənim atam var. Gedin atamla məsləhət görür. Mən öz başıma qız verəmərəm. Onlar da getdi dağa. Dağda qıcavam dedi ki, Aturayna, gedirsəmi, getmirsəm. Mən dedim, qıcavam, sən buna verəcəm, gedəcəm. Vermişəm, getmirəm. Qıcavam da dedi ki, yaxşı olar. Verdi qıcavam, üzüklər taxıldı dağda. Harada doğmuşam, orada taxıldı dağda üzüklər. Sonra durdu, burada gələndə qaçırdı məni. Öz atası öyünə aparmadı, ayrı bir yerə apardı. Sonra oradan da üç gündə öyünə gətdi. Öyündə alar-alverə getdikcə, məni dört bacım var. Hərəsinin birinin öyünə qordular məni. İki bir günlüklə, iki həftəliklə gəlmirdilər, mən orada qalırdım. Sonra da bir gün bunlar gedəndə, Əziz Səmədov gəldi, bıçaq şeylədi mənə, qapı kilitlədi, bıçaq xədə qorxusuna təcavüz elədi. İndi onlar da gəldi, mən də onlar, o gedəndən sonra mən bacıma dedim, ciddi bacıma dedim ki, nə, bu kişi mənə belə başıma bir hərəkət açdı. Bu kişi də milisiyaya xəbər verdi, getdi addelə. Addeldə də gəldi, gətdilər oraya addelə. Danışdırdılar, elədilər, mənə də dabuz götürdülər, ona da dabuz götürdülər. İndi şey aldılar, analiz aldılar, qanzaq götürdülər ki, görə uşaq onlandımı. İkisindən də qan götürdülər, sonra ərimə xəbər verdilər, ərim gəldi, belə eləyir. Öyə gəldi, deyir, niyə səndə çimdik yoxdur, niyə güyə mən salmışam bunu çağırıb, niyə onun yüzünü şeyləmirdin, çırmır, deyir, mən hədə qorxu gəldi, eləyəmədim. Onun da bir az sancım var idi, ağrıydı, bunlar da öyüdə yoxdur. Mən də oturub, mən də dərmən ocuma töydüm, içəyədim ki, balcım gəldi. Gədə qapı gəldi ki, nə qarmışam mən sağa, nə qarmışam mən sağa. Bunu möhkəm addeldə döydülər, gədi ki, nisiyələr. Niyə şey eləyirsən, bu 16 yaşında qıza niyə belə hala salsın, özə boyludur, hamilədir. Onda 2 aylıq hamilə idim mən. Buradan şey olandı, sonra məni gətdilər, buraya qoydular, balcım göyə Bakıya gedirdi. Mənə dedi ki, sağa şey düzəldəcəm. Zaqran düzəldəcəm, sən də gələrsən. Sonra zaqran zat düzəldmək. Sonra bir həftə bundan qabaq gətdilər, paltarımı tökdülər buraya. Paltarımı tökdülər, buraya qapıya jatırladılar paltarımı. Deyir, qızıllarını da gətirib verəcəm. Daha o Turaninki, Turanin də mənki də məndə qalsın. Daha onunla mənki qutardı. Sonra da mamamla düşüb şeyə, banisada doktora gəzirmiş ki, mənim arvadım hamilədir. Onu uşağına aldırmaq istəyirik. Saxlamıram, daha mən onu da uşağında istəmirəm. Mən də məcbur mamamın yanında qalam idi, 2 aydan sonra yatacam uşağa. Mən belə fıranı görəyəm. Dedim, gedəndə də öz başıma qıcı olan mənə qırğınlıq yaşayadı, mənə küsər eləyib, məni o yekələndirib. Ona görə də ondan məsləhət gördüm də ana. Bu uşağı saxlamayacağım ki, yekələndirməyəcəm ki, banisada qoyacağım. Uşağı saxlamayacağım ki, mən. O ərim istəmədiyinə görə mən hədinə tərs saxlayayım uşağı burada. Dedi, heçimlər dedi, sən doğ çıx. Bizdik də deyir orada saxlamaq uşağı. Bilmirəm, nə alacaqlar orada. 9 aylıq olur uşaq. Bunlar heç gəlmir. Onda bunların da rızası var ki, banisaya qoymağa. Mənlə banisalar gəzdi ki, uşağı aldır. Görək aldırmaq. Onda heç bir doktor yaxın durmadı ki, bu təhlükəlidir. Bir də uşaq ola bilməz bunun. Həm də risklidir də ana, uşağı elə abort eləmək. Həm də deyir, ölə bilər. Stol üstündə qala bilərsən, deyir. Ona görə də yaxın durmadı doktorlar, çıxdıq biz də banisadan. Deyir, məcbur onda doğub banisaya qoyacaq. Onlar gəlsə də mən oraya getməyəcəm daha, qayıtməyəcəm. Çünki bunlar fikirləşirdi ki, uşaq o kişidəndir. Ona görə də mənim ürəyim qırıqdır, oraya getməyəcəm. Bəlkə qısmatı birdən çıxsa, bir yerə gedəndə, onda bəlkə orada deyirəm, yaxşı olar həyatımda nə? Yenidən evlənmək, ailə qurmaq. Bunları fikirləşir adam, bunların şeyi soysun.
mənə qarşı Çini soysun deyə əzin tutulmasını istəyərdim mən. Bəlkə də ona görə məni buraya tutuladı ərimi, yoldaşım. Bu vaqonda, burada yerimizdə yoxdur. Mal salmaqla donatan mal otarır. İndi bir səncə dolandıram. Onun pamplesi, bu nəyinin başı, bunun məktəbə gedib gəlməyi. Elə özümüz elə qardaşımla bacıma məktəb paltarı almaq yüzləri oldu. Məktəb paltarı almaq, birinci sinif edirlər hələ. Ona görə də çətindir. Bacımla ən yekələnmişəm, heç elə belə hiç axılımda da deyil. Tez yekələndik, elə bir maa gəlir ki, heç hatırlamıram da ana. Bizə öz qardaşımla bacımı həncər saxlamışam, o yadımdadır. O hadisə olanda mən dərməşdim, dedim, indi ərim maa inanmayacaq, elə də inanmadı. Elə fikirləşməsinlər ki, bu özü salıb yanına. Böyük balcım gildiydim, lamiyəcədə qulağıma sədə gəldi ki, əziz tutulmayacaq, gəzəcək. Ona görə də gecə lezvi ilə qollarını doğramışdım gecə. Anam da demişdi ki, mən namusunu sağa vermişəm, sən təmizdə. Bu da mamama deyir ki, mənim namusunu sən təmizdə. Bu da deyir ki, namusunu mən sağa vermişəm, sən təmizdə mən sən namusunu. Bu şeylə, başıma oynasan şeylə, gədiyin kişiyinə damarın oldu da qalaq qarşı əlif. Bunu da mənə deyil də, kişinin özü dedi ki, ərin mənlə qalaq qarşı gəldi, məni yöldürmədi. Mən öyümə də gedirəm, deyir, öyümdə yemək də yiyirəm, gəzirəm də, məni görürdü, öyümə girib çıxandı, məni yöldürmür. Öldürsün, niyə öldürmür, deyir məni. Mən daha mətəl qalmışam ki, bunu görürsə də, onda niyə bir şey eləməyib əzizə? Döymək şeyində də, öldürmək şeyində niyə eləmək? Namusdur da, namus səni öldür da. Ha, tutulmadığına görə, onun üçün elə deyirəm ki, onunla qabaq qarşıya gələndə niyə öldürmür bə? Şıxır dünyada gəzir əziz. İndi mən də o yandırır ki, onu mənini birləşib köməkdarlıqlı bir yerə, baltıyı bir yerə döyməliyik, çəkişi bir yerə döyməliyik ki, bu üzərdə gəzməməlidir bu adam. Mən irəli gedirəm, Tiflisin baş prokuroruna yalvarıram, ondan sonra prezidentə yalvarıram, Marlonun prokuroruna yalvarıram ki, niyə bu adam şıxıl dünyada əssin? Qızım 16 yaşında mənim qızıma təcavüz elədi, qızım özünü öldürməyə qalıxdı. Mən bu qızımın üzünə baxa bilmirdim mən. Çox istədim oxutmaq, imkanım olmadı. Bunu mən vermək istəmirdim ölüm. Qızımın özü getdi. Onca günün günahı oldu böyük qızım. Əri qoydu, çıxdı getdi Rusiyətə. Rusu var imiş ərinin. Burada mənə dedilər ki, 38-35 yaşı var gədənin. Gədənin də çıxdı 45 yaşı. Özü də 3 arvad alıb boşayıb. Mən də gözlədim 3 ay, 4 ay əri gəlmir. Qaynənəsi də qoydu, getdi öydə damın altında. Mən də getdim, çəkdim, qızımı gətdim, gəldim. Onu da 16 yaşında vermişdim. O birisi qızımı qaynımla, qaynatam döyə də verdilər. Getmirdi. Ağladı ki, özümü öldürəcəm, məni verməyim. Zorla verdilər qızımı. İkisinin də ailəsi dağıldı. Bəlkə də mənim özümdə səhif ola bildi. Mən verəsi döyülüydüm balalarımı. Mən balalarımı 16 yaşında, burdan yenə analara səslənirəm. Hansı ki, anaların əridəsi balaları var, onlara yalvarıram, 16 yaşında qızın ərə verməz. Jo vaxtım yaxınlaşanda anam mənə dedi ki, uşağı saxlamayacaqsan, yetimxanada qov çıxacaqsan. Abal deyir, biz külfətik. Bunun əyini, başı, məktəbi, bunu yeməyi özümüz də altı baş külfətik. Bunu deyir, həncər baxacaq, gəl deyir, yetimxanaya qoy. Mən dedim, amma yetimxanaya qoymaq istəmirəm, bəlkə də orada baxmayacaqlar. Bunu gəl biz bansiyaya qoyaq, çıxaq. Mən jo bansiyaya qov çıxanda mənim yanıma gətdilər ki, uşağı əmizdir. Mən yaxın durmadım ki, uşaq qucağıma alanda ucu əlçəyəməyəcəm mən uşaqdan. Adını Aksana. Sonra bilmirəm, indi dəyişirdir ərim adını, dəyişir. Bəlkə də gürcüdür, ferşir, gürcədə qoyacaq. Sonra gəldim buraya, sonra 2-3 ay gedəndən sonra da baxdım, ərim ölmüş. Şükür, mamama zəng gedib ki, Turanı aparmaq istəyirəm. Mamam da deyir ki, bizə ona qoşaq deyir, ər uşaqdan ötürü gedir ərə. Uşaq olmayan sonra Turanə nə yaşayır onda? İşlətməyə deyir, aparırsınız, aranjinin işi çıxıb deyir, ona görə aparırsınız deyir.
turanihi. Malak görən ağarır. İndi öz-özümdən o birdən axıma gəlir ki, görən uşaqdan ağarır. Mənim körüyümü çəkirmi? Onuz yaxşı baxırlarmı? Və nə? Hasan istəməz. Yanında olmasını əmizdirməz. Mən çulunaya baxanda, uşaqsaz görəndə mən donuzu ağlayıram da. Mən ağlayanda babam deyir, naxaq da qoyduq banisada. Gətirib baxardıq. Elə şeylər deyirəm, ay baba, sən deyirdin ki, banisada qoyaq çıxaq. Deyirə bala, deməklə nə olsun, adam birdən köyrəldikcə istəyir uşağı. Sapsarı, göy-göz, potuş, yuf-yumur uşaq idi. Peşirlər dedi, göy-gözdü, sapsarıdı, belə potuş uşaqdı deyir. Dedim, atası ölmüş, oxşuyur. Ailə qurmaq bəlkə deyirəm, ikinci şeyimdə deyirəm, həyatımda deyir, yaxşı şeylər ola. O uşaq bir gün yekəndə sonra gəlib tapacaq, deyirəm, mamma. Uşaq deyir, yekəndə deyir, gəlib tapacaq səni. 16-17 yaşında deyir, deyəcəklər ki, uşaq vaxtı çox şıltaq idim, çox yaramaz uşaq idim. Evdə bir bacım var, bir bacı, bir mənim, yəni artıq uşaq deyilik. Çox bacımla çox dalaşqan idim. Hətta özümdən 4 yaş balaca idi. 4 yaş balaca olmağa çox, onu çox duyurdum. Bir gün mandalindən ötürü isti su qoymuşdum mamam peçin qırağına. İsti qaynar suydu. Mandalin yediyim yerdə mandalin getdi, lahanqanın qırağına düşdü. Elə bildim ki, lahanqanın içinə düşübdü. Əlimi lahanqanın içinə saldım, əlim yandı, bir əlim yandı, sağ əlim. Bir də ki, kuxna mebelini, ev arvadı olmuşdum, kuxna mebelini yığırdım. Kuxna mebelin üstünə çıxıb, indi kuxna mebelin üstünü, üst başını silirdim. Bir tərəfini saldım, qırdım, servandım, bir tərəfə getdi, iki də dolu qablar. Ailədə çox ərkəsövüm böyümüşəm, ərkəsövüm böyüdüflər məni. Heç nəyə qarışmıyıflər, yemək, içmək, gəzmək, oynamaq, qırmaq, dağıtmaq. Belə şey, heç nəyə qarışmıyıflər. Məhədə biz hamısı qohumdular bir-birənə, yəni qıraq qonşu yoxdur, qonşularımızın hamısı da qohumdular. Yəni bir familiyayıq, əmzadəyik hamız bir-birimizə. Məktəbdə dərsdə oturmağı sevmirdim. Çox vaxtı məktəbdə bufetimiz var idi, balaca bir bufetimiz var idi. Bufetə qaçırdım, gedirdim orada, nə bilim, çay falan içirdik uşaqlarla. Dərsin vaxtı keçsin deyə. Ən çox da 5-6 uşaq idik, qız bir qrupu idik da. 5-6 qızlar idik. Onlarla yığılırdıq, dərsdən qaçırdıq. Ən çox da gürcü dərsindən qaçırdıq, gürcü dərsini heç sevmirdik. Hələ mənim 15 yaşım var idi, orta məktəbdə oxuyurdum. Atam məktəbə gəldi ki, evə elçilər gəlibdi. Gəldi evə, elçilər gəlmişdi, mən də tanımıyordum, kənddən idilər. Mənə dedilər ki, yəni bu oğlan sənə elçi gəlibdi, razısansa da səni oğlana verək. Mən də oğlanı tanımıyordum, nə oğlanı, nə ailəsini tanımıyordum. Dedim ki, atam anam bilir. Yəni onlar bilirlər ki, ailə nətərdi, özü nətərdi, onlar tanıyırdılar. Yəni, istəməzlər ki, yəni məni pis bir ailəyə verələr hərə. Onlar da razı qaldılar. Nişanlandım, 2 il nişanlı qaldım. Nişanlım Rusiyaya getdi, 2 il gəlmədi. 2 il sonra gəldi, toy elədi. Toy günsü yanımda da oturmadı. Qonağım gəlir, dedi, çıxdı, aeroporta getdi, dedi, Rusiyadan qonağım gəlir, aeroportdan getdi qonağını qarşılamağa. Mənim toyda tək qoydu, tək otdum stolda. Sonra səhər gün köçdüm kəndə. Oğlan evində də toy oldu. Oğlan evində də oturmadı yanımda. Toydan sonra bir ay kənddə qaldıq. Kənddə qalandan sonra Rusiyaya getdik. Mən də onu bilmirdim, yəni Rus uşaq olduğunu. Ondan sonra da Rusiyada durmadım. 2-3 gün durdum. 3 gün sonra Gürcüstana geri qayıtdım. Gürcüstana geri qayıdanda hamilə idim.
qayıtdım, sonra getmədim geri, dedim ki, getmərəm daha. Həm yol getmirdi onunla, aramızda çox yaş fərqi var idi. 16 yaş məndən böyük idi. Mən onun böyük olduğunu da bilmirdim. Ailəm də saxlamadı ki, məni Rusiyadan gətirdirdilər Gürcüstana. Sonradan uşağı aldırmaq istədim, hələ uşaq yeni hamilə idim. Evdən atam-anam qoymadı uşağı aldırmağa. Dedilər ki, yəni uşağın bir günahı yoxdur. Uşağı dünyaya gətirdim. İndi hal-hazırda bu dəqiqə 5 yaşında bir oğlum var. Aferin sana. 2 ay qalmışdı doğuşa, onda bildim ki, oğlandı. Dedim ki, adını Umud qoyacam, yəni ki, mənim umudum olsun. Yəni, başqa heç kəsə mənim umudum yoxdur. Bir gün gəlirdilər, mənlə dalaşırdılar, mən hamilə mənlə dalaşırdılar ki, niyə bir illədin, nə olsun ki, Rusu var idi, niyə çıxdın, gəldin. Burada qalıydın, bu Rusu da qəbul edirdin. Uşağını da dünyaya gətirirdin deyə mənə çox zor orada, çox üstümə gəlirdilər. Ona görə istədim ki, uşağı aldıram, tamamən onlardan əlaqəm, yəni əlaqəm kəsilsin. Elə də ki, uşağın bu dəqiqə 5 yaşı var, hələ nə atası, nə onun nənəsi, babası, heç biri mənim uşağımın üzünü görmüyüblər. Yəni, heç maraqlanmırlar da, uşağı var, bir oğlu var falan, gəlib getmirlər də. Uşağı da dünyaya gətirməyimin səbəbi oldu ki, ən çox məni atam mənə dedi ki, uşağı dünyaya gətir, ondan sonra dedi, sənin hələ uşaqsan, nə yaşın var, istəyirsən təhsilinə devam et, istəyirsən də dedi, başqasından həyat quruyla uşağı biz baxarıq. Mən də başqasına həyat qurmaq istəmədim, uşağı dünyaya gətirəndən sonra təhsilimə devam elədim, oxudum, sonra işlədim. Mənim üçün çox çətin oldu, çox dəhşət, çox çətin oldu. Qarnım günü-gündən böyüyürdü, qonu-qonşuya çıxmırdım. Evdən, həyatdan işə çıxmağa utanırdım ki, yəni başqaları nə deyər, bizim bu cəmiyyətdə, bizim bu insanlar belə deyim də, çox pis baxırlar ki, getdi, durmadı, çıxdı, gəldi, üstəlik yataq evində qarnı burnuna çatır, hamilədir falan. Bunlar çox sıxırdı məni. Nişanlananda mənim 15 yaşım var idi, 18 yaşa keçmişdim ki, toyum oldu. Mən hədsiz çox uşaq axıldaydım. Çox, belə deyim də, fikirləşə bilmədim. Uşağın bir yaşı var idi, kolecə qəbul oldum. 2 il kolecdə jurnalist fakültəsini bitirdim. Ondan sonra da işlədim. Mən ən çox işləyəndə xoşbəxt oluram. İşimi çox sevirəm, işləməyi sevirəm. Mənim hələ toyuma 10-15 gün qalmışdı. Əmim qızı mənə dedi ki, sənə bir söz deyəcəm. Mən də belə maraqlandım ki, nə deyə bilərdim. Mənə dedi ki, sənin dedi, atan-anan dedi, sənin dedi, öz doğma atan-anan deyil. Tüdüm nə tər ki, yəni öz doğma atan-anan deyil. Mənim əmimin 16 il uşağı olmurmuş. Məni uşaqlıq götürüblər, öz qardaşından uşaq götürübdü. Məni qardaşından özünə götürübdü. Bibimdən əmimə soruşdum ki, bu nə məsələdir, yəni doğrudur mu? Onda anam ağladı, dedi, hə, doğrudur. Mənim, dedi, 16 il uşağım olmurdu. Sənin, dedi, bibin səni doğdu, yəni anan səni doğdu, bizə verdi. Məndən sonra, onlar məni götürdükdən sonra 4 il sonra bir qızları olubdu. Ondan sonra uşaqlar olmuyor. Çox elə bir çətin olmadı, çünki biz çox yaxındıq. Əmin bibimgilə çox yaxındı evimiz. Yəni, tez-tez gedib gəlirdim onlara, onlar bizə gedib gəlirdilər. Onları da özümə çox yaxın bilirdim. Yəni, əmin bibi deməklə onları da özümə yaxın bilirdim. Amma sevgidə ən çox əminlə bibimi sevirəm. Yəni, kimə atana deyirəm, onları çox sevirəm. Əslində, ərkən evliyyət mən çox qarşıya, mənim bu başıma gələnlərə görə. Heç istəmərəm ki, orta məktəflərini, təhsillərini yanım çox qoyub ailə quralar, təhsillərini davam eləsinlər, yəni işləsinlər, güzəl peşəkarlar olsun əllərində, ondan sonra ailə qursunlar. Yəni, ailə qurmaq hər zaman ola bilər, istər 15 yaşında, istər 20, istər 25 yaşında, nə vaxt istəyirlər ailə qura bilərlər. Tez evləndiyimə çox peşmanam, amma uşağım olmağına yox. Yəni, düzgün baxmıram belə uşaqlarını qaldırıb kiməsə verməklərinə və ya dünyaya gətirməməklərinə.
sinif yoldaşlarımla var idi. Hər aradasa da 4 nəfər, 4 qız evlənmişdi. Nişanlanmışdı. Bir kilo oldu, bir qrup idi. Qrupda 4 qız evlənmişdi ki, mən də elə oldu. Yəni elə bir ki, qızlara baxdım.